من همیشه فخر etmişم. Bugün de fخر ederim ki من آذربایجانلیم. Yaşayıram gelir nefesim Vatan uğrunda döyülür nefsim Sona kadar ölkeme bağlıyam Çünkü ben Azerbaycanlıyam Yüreğimde coşur doğma nağmeler Vatan sevgisinde deli kanlıyam Kalbimde ebedi Salam, hər vaxtınız xeyirli olsun. İstəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Mən azərbaycanlıyam milli bilik yarışmasında. Xoş gördük sizi. Yarışmamız yenidən öz zamanında və öz məkanında sizinlədir. Respublika çempionatımızın növbəti oyunları davam edir. Və bugün bilik meydanımızın qonaqları Qusar təmsilçiləridir. Bugün hamımız birlikdə Qusarlı intellektualların Azərbaycanı necə tanıdıqlarını öyrənəcəyik. Əziz iştirakçılarımız, bugün üzərinizdə böyük bir məsuliyyət var. Hal-hazırda sizi milyonlar izləyir və bugün siz Respublika çempionatımızda Qusarı qalib etmək üçün cəhd göstərəcəksiniz. Odur ki, hamınıza uğurlar arzulayırıq və mən dərhal sizi tamaşaçılarımıza təqdim etmək istəyirəm. Beləliklə, tanışlıq. Amid Səfərbəyov Kənan Bağırov Mayşad Vəlimədova Emil Rızaxanov Rasim Allahverdiyev Anar Mikayılov Həzrətəli Balamətov Ayda Kamilova Elmin Qırxlarov və Nail Mikayılov. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürünüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildirmək istəyirik. Hörməli tamaşaçılar, bildiyiniz kimi Milli Birlik yarışmamızın onlayn versiyası da mövcuddur və siz öz smartfonlarınıza, telefonlarınıza App Store-dan və Play Market-dən bu aplikasiyanı, proqramını yükləyib bizim yarışmamıza onlayn şəklində qatıla bilərsiniz. İndi isə hörmətli intellektuallarımız, mən sizə oyunumuzun qaydaları haqqında məlumat vermək istəyirəm. Bizim yarışmamız bildiyiniz kimi 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun əsnasında hər turunun qaydaları haqqında mən sizə məlumat verəcəm. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Bax bu səs. Bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab verməyə hüququ qazanacaq. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, aydındırmı şərtlər? Elə isə başlayaq. Seçim sualı. Onu da qeyd edelim ki, bugünkü yarışmamızda bütün seçim turumuzun bütün sualları Qusar rayonu ilə bağlı olan suallar olacaq. Ki sizin üçün rahat olsun. Sual belədir. Qusar rayonu 1930-cu ildə təşkil olunan zaman ilk mərkəzi hara olmuşdu? Vaxt getdi. Mayşat Vəlimədova birinci olub. Mayşat xanım, buyurun cavabınız. Hil. Hil. Kəndi. Yəni kəndi. Bəli, bu Hil kəndidir, düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Mayşat Vəlimədovadır. Mayşat xanım, buyurun. Mayşat xanım, xoş gördük. Sağ olun. Necəsiz? Yaxşıyam, sağ olun. Sizə uğurlar arzulayırıq və gəlin ilk öncə siz tamaşaçılarımıza özünüz haqqında qısaca olaraq məlumat verəsiniz. Mən Mayşat Vəlimədova Rasim qızı. 2002-ci il Qusar şəhərinin Gican kəndində anadan olmuşam. Gican kəndimi orta məktəbində təhsil almışam. Hal-hazırda təhsilimi Qusar şəhər Bəhruz Ağverdiyev adına bir sayı tam orta məktəbində davam etdirirəm. 10-cu sinif şagirdiyəm. Maraqlarım cizgi filmlərinə baxmaq, kitab oxumaq, musiqi dinləmək. Siz 10-cu sinif şagirdisiniz. Bəs haraya hazırlaşırsınız? Neçənci qrupa? 3-cü qrupa. 3-cü qrupa. Dediniz, cizgi filmlərinə baxmağa xoşlayırsınız. Hansı cizgin filmlərinə? Minyonlar. Minyonlar. Siz yalnız minyonların iştirakı ilə olan filmlərə baxırsınız, yoxsa? Minyonlar, Çılğın Oğru, Yeriyən Qəsir. Aydın. Maşa xanım, sizə bir də uğurlar arzulayırıq və oyun turumuzun qaydaları haqqında məlumat vermək istəyirəm sizə. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyat və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz, çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə auditoriya müraciət edib kömək götürə bilərsiniz və 20 saniyə sizə vaxt veriləcək düşünməyə. Çalışın bu 20 saniyə ərzində fikirləşib, variantlarınızı dəqiqləşdirib cavabınızı deyəsiniz. Belə, şərtlər aydındırsa, gəlin mövzu seçimindən başlayaq, buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Mayşat xanım dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Və birinci sual, sual belədir. Sarı sözü hansı nit hissələrinə aid söz kimi işlənə bilir? Vaxt getsin. Vaxt getdi. Sarı sözü hansı nit hissələrinə aid söz kimi? Vaxt dayansın. 100%. Dayansın, buyurun. Sifət, fiil, qoşma. Sifət, fiil və qoşma. Bir nümunə kimi bir misal çəkə bilərsiniz? Məsələn, sarı paltar, sifət, evə sarı qoşma, yaranı sarımaq, fiil. Tamamilə doğrudur. Növbəti sual. Biz vətəni müdafiə etmək üçün vuruşuruq. Bu cümlədə zərfliyin hansı məna növü işlənmişdi? Vaxt getsin. Getsin. Vaxt getdi.
Biz vətəni müdafiə etmək üçün qoşuruq. Vaxt bitdi, Məşət xanım. Deməli, cavabınız? Məqsəd. Məqsəd zərfliyi deyirsiniz. Təbii ki, bu məqsəd zərfliyidir, düzdür. Nə üçün, hansı məqsədlə biz vuruşuruq? Vətəni müdafiə etmək üçün. Və üçüncü sual. Sual belədir. Bu şair 1012-1088-ci illərdə yaşamışdı. Onun fars dilində yazdığı divanı ədəbiyyat tariximizdə tam şəkildə bizə gəlib çatmış ilk divandır. 1042-ci ildə baş vermiş Təbriz zərzərəsində həsr olunmuş qəsidələrin müəllifi olan bu şair kimdir? Vaxt getməsin Qətran Təbrizi. Bu Qətran Təbrizidir, düzdür. Belə, Ayşət xanım, asanlıqla demək olar ki, bu mövzuda olan üç suala cavab verdiniz və mövzunu dəyişməliyik. Olsun, tarix və etnografiya. Tarix və etnografiya olsun. Maşa tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Ömrünün əsas hissəsini Təbrizdə keçirən bu alim 14 əsərin müəllifi idi. Onun Camət ət-Təvarix, yəni tarixlər toplusu əsəri dövrün tarixinin işıqlandırılmasında xüsusi yer tuturdu. Sözü gedən bu alim kimdir? Camət. Vaxt getdi. Fəzlullah Rəşidəddin. Fəzlullah Rəşidəddin. Niyə belə inamsız və sual formasında? Qəbul edeyim cavabınızı? Eləyim. Etdim. İnamla cavab vermək lazım idi. Niyə? Çünki bu həqiqətən də Fəzlullah Rəşidəddindir, düzdür. Növbəti sual tarix və etnografiyadan. 1830-cu ilin iyunun 21-də baş vermiş ilk döyüşdə Şeyh Şabanın başlıq etdiyi Car Balakən üsyançıları Rus ordusuna məğlub oldular. Bu, hansı döyüş idi? Vaxt getdi. Car Balakən üsyançıları Rus ordusuna məğlub oldular. Buyurun, Mayşad xanım, vaxt bitdi. Car Balakən üsyançıları Rus ordusuna məğlub oldular. Bu hansı döyüş idi? Kömək. Kömək götürürsünüz. Balamət Balamətov, Dövlət Dairəsi Akademiyası 3-cü kurs. Mənim fikrimcə bu Zaqatala döyüşdür. Aha, Zaqatala döyüşü. Balamət bizim oyunumuzun iştirakçısı olub. Və onun variantı, deməli, Zaqatala döyüşüdür. Nə deyirsiniz? Qəbul edək. Qəbul edək. Bu döyüş, Car Balakən, deməli, üsyançıları Rus ordusuna məğlub oldular. Hansı döyüşdə? Təbii ki, Zaqatala yaxınlığındakı döyüşdə, Zaqatala qalası yaxınlığında döyüş. Düzdür. Növbəti sual. 462-ci ildə Hunlar Albaniyaya hücum edən zaman Alban hökumdarı kim idi? Vaxt getdi. Hunlar Albaniyaya hücum etdilər və o zaman Alban hökumdarı kim idi? Buyurun. Kömək. Kömək götürürsünüz. Yenə müraciət elə bizim auditoriyamıza. Balamət Balamətov, Dövlət Dairəçilik Akademiyası 3-cü kurs. Mənim fikrimcə bu ikinci vaçi. Balamətin fikrincə bu ikinci vaçi idi.
Qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul edirik. Və bu, ikinci vaçe idi. Köməkləriniz bitdi və tarix və etnografiya mövzusu da bitdi. Və üçüncü mövzu olaraq? Ümumi. Maişat ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. İranla sərhəddən axan hansı çayın adında Avropa xalqlarının birinin adını görə bilərik? Vaxt getdi. Azərbaycanın İranla sərhəddindən axan hansı çayın adında Avropa xalqlarının birinin adını görə bilərik? Çox maraqlı sualdır. Belə bir çay var. Üçüncü qrupa hazırlaşırsınız. Ona görə də coğrafiyadan bilikləriniz belə məhduddur da. Buyurun, cavabınız? Yoxdur cavabınız. Çox təəssüf. Siz ümumiyyətlə coğrafiyanı oxumamısınız, yoxsa... Azərbaycan coğrafiyasını bilmirəm. Azərbaycan coğrafiyasını oxusaydınız, bilərdiniz ki, belə bir çay var və Şərqi Avropada belə bir dövlət var. Onun paytaxtı Sofiya şəhəridir, dövlətin adı Bolqarıstandır və bu çayın adı isə Bolqar çaydır. Bolqar çay, belə bir çay var. İndi bundan sonra bilin ki, İranla... Azərbaycan İranla sərhədində belə bir çay axır, Bolqar çay. Çox təəssüf, Maişat xanım. Çox təəssüf. Ümumi mövzu belədir. Biz sizə uğurlar arzulayırıq, üzülməyin. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. 1460-cı ildə Şirvanşah 1-ci Xəlilullahın qoşunları ilə vuruşmada həlak olaraq indiki Qusar rayonunun bu kəndində dəfn olunmuş Ərdəbil şeyxi Şeyx Cüneydin qəbir üzərində 1544-cü ildə eyni adlı türbə tikilmişdi. Haqqında danışdığımız Şeyx Cüneyd türbəsi Qusarın hansı kəndində yerləşir? Vaxt getdi. Emil Rızaxanov birinci oldu. Emil, buyurun cavabınız. Bu kənd... Həzrə kəndidir. Bu sarayını Həzrə kəndi. Həzrə kəndi deyirsiniz. Bəli, bu Həzrə kəndidir, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Emil Rızaxanovdur. Emil, buyurun. Emil, xoş gördük. Sizi də xoş gördük. Uğurlar arzulayırıq sizə. Təşəkkür edirəm. Və gəlin sizinlə tanış olaq, özünüz haqqında məlumat verin. Mən Emil Rızaxanov, 2000-ci ildə Qusar rayonu Kür kəndi anadan olmuşam və 2006-cı ildə bu kəndin ümumi orta məktəbində məktəbə gitmişəm və hal-hazırda öz təhsilimi Qusar rayonu Bəhruz Ağa Verdiyev adına bir sayıda tam orta məktəbində davam etdirirəm. İkinci qrupa hazırlaşıram, 11-ci sinif şagirdiyəm və inanıram ki, qəbul imtihanlarında uğur əldə edəcəm. Biz də sizə uğurlar arzulayırıq qəbul imtihanlarında. Maraqlarınız bəs? Maraqlarım əsas ikinci qrupuna əlaqədar coğrafiyadır. Bir də ki, mahnı qulaq asmağı sevirəm. Hansı mahnılar misal üçün? Mahnılar, hansı mahnı xoşuma gəldi ona qulaq asmağı? Xüsusilə bir səmt yoxdur. Adətən kənddə iş çox olur. Kömək eləmirsiniz? Hal-hazırda kömək eləyə bilmirəm, çünki özüm... Dərs oxuyursunuz, hazırlaşırsınız ali məktəbə eləmək. Uğurlar sizə, Emil. Və bizim oyun turumuz haqqında məlumatınız var yəqin ki, 5 mövzumuz var. Gəlin, onlardan birini seçək. Mən coğrafiyanı seçəcəyim. Təbii ki, coğrafiya. Emil coğrafiyanı seçdi və biz Emil ilə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Baxaq görək, necə hazırlaşırsınız ikinci qrupa? Sual belədir. Respublikamızda çay şəbəkəsi sıxlığının ən kiçik göstəricisi hansı fiziki coğrafi rayonun ərazisindədir? Vaxt getsin? Getsin. Vaxt getdi.
Yani bu fiziki coğrafi rayonları arasında çay azdı. Demek olar ki yok. Var ama. Fiziki coğrafi rayonları. Vakt bitti, buyurun. Benim fikrimce bu Qobustan Abşeron olabilir. Fikriniz tamamıyla doğrudur. Qobustan Abşeron. Bizde burada çay azdı. Növbəti sual. Sual belədir. Kür çayının Bozdağdan keçdiyi yerdə yaradılmış su ambarı hansıdır? Vaxt keçməsin. Dərhal cavablandırmaq istəyirəm. Bu Mingəçevir su ambarıdır. Mingəçevir su ambarıdır. Tamamıyla doğrudur. Və üçüncü sual. Talış silsiləsinin yüksək zirvələrindən olan bu zirvənin yamacları çox parçalanmışdı. Lerik rayonu ərazisində yerləşən və hündürlüyü 2433 metr olan bu zirvə hansıdır? Yəni, vaxt keçməsin, bu qız yurdu zirvəsidir. Coğrafiyadan yaxşı hazırlaşırsınız. Bu qız yurdudur, düzdür. Təəssüflər olsun ki, Emili coğrafiya mövzusunda cəmi 3 sual var, 9 sual olsaydı, yəqin ki, çox güman ki, finala çıxacaqdınız dərhal. Amma 3 sualımız var. Mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Emil tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarixdən aranız necədir? Pis deyil. Yani Azərbaycan tarixi ilə maraqlanır. Elə bizi Azərbaycan tarixi maraqlanır. Sual belədir. 1382-1538-ci illərdə Şirvanşahlar dövlətini hansı sülalə idarə edib? Vaxt getməsin, bu Dərbəndilər sülaləsi. Dərbəndilər sülaləsi, düzdür. Növbəti sual. 1860-cı ildə Dərbənd quberniyasının ləğv edilməsi ilə əlaqədar olaraq Quba qəzası hansı quberniyanın tərkibinə qatıldı? Vaxt getsin. Getsin. Vaxt getdi. Dərbənd quberniyası ləğv olundu və Quba qəzası hansı quberniyanın tərkibinə qatıldı? Quba. Buyurun, vaxt bitdi. Cavabınız? Bakı quberniyası. Bakı quberniyası deyirsiniz. Bu, Bakı quberniyası idi, düzdür. Və üçüncü sual. 1578-ci ilin noyabrında Molla Həsənli döyüşündə Səfəvilər tərəfindən məğlub edilən Kırım xanı kim idi? Vaxt getdi. Məşhur Kırım xanları nəsli var idi. O, onlardan biri idi. Ən məşhurlarından biri idi. Buyurun. Auditoriyanın köməyini istifadə etmək istəyirəm. Auditoriyanın köməyini istəyirsinizsə, buyurun, müraciət ilə auditoriyamıza. Amma bugün mən sizə deyim ki, Emil, auditoriyamız çox aktivdir. Həddindən artıq. Görürəm. Xanım deyəsən kömək eləmək. Buyurun, xanım, buyurun. Səbinə Balaqadaşova, Qusar Rəyon Balaqusar Kəntəm Orta Məktəbinə 11-ci sinif şagirdi. Mənim fikrimcə bu, Adil Gəray. Səbinə xanım deyir ki, bu xan, Kırım xanı Adil Gəraydı. Onun fikri ilə razılaşıram. Razılaşırsınız. Çünki başqa variantım yoxdur. Yox, başqa variantınız heç olmasın da. Çünki bu, həqiqətən də Adil Gəraydır. Təşəkkür edirik. Səbinə xanıma təşəkkür edirəm. Bizim, daha doğrusu sizin sonsuz təşəkkürlər. Adil Gəray. Beləliklə, Emil, tarix və etnografiya mövzusu bitdi. Və neyəcək indi? Mövzunu dəyişirik, təbii ki. Təbii ki, mövzunu dəyişirik. Buyurun. Dil və ədəbiyyatı seçirəm. Dil və ədəbiyyat. Emil dil və ədəbiyyatı seçdi. Biz Emil'lə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Vəziyyət, Emil, əslində o qədər də pis deyil. Sizin bir köməyiniz var və bu üçüncü mövzudur, eləmi? Bəli. Və üç suala
Düzgün cavablandım. Üçüncü. Belə arzu olunan bir məsələdir ki, düzgün, bəli. Və dil ədəbiyyatdan birinci sual. Yaralıdakı sözündə neçə leksik şəkilçi var? Vaxt getdi. Monitorunuzda sual var da. Bəli. Yaralıdakı sözündə neçə leksik şəkilçi var? Təhlil edin sadəcə. Kök, şək və... Buyurun. Mənim fikrimcə bu, yarmaq felindən yara, yaralı, yaralıdakı və üç leksik şəkilçi var burada. Üç leksik şəkilçi deyirsiniz. Tamamilə düzdür. Növbəti sual. Bayram axşamı qapı pusmaq, iynəlik salıb bəxt sınamaq qızların adəti idi. İsmail Şıxlıdan bir sitatdır. Bu cümlədə hansı cümlə üzvü həm cinsdir? Vaxt getdi. Bunlar məstər tərkibi ilə ifadə olunmuş mübtədalardır. Mübtəda burada həm cins cümlə üzvüdür. Məsdər tərkibi ilə ifadə olunmuş mübtada dediniz və düz dediniz. Və beləliklə biz gəlib çatdıq 9-cu suala. 9-cu suala düzgün cavab versəz, bizim bu yarışmamızın ilk finalçısı olursunuz. 3-cü sual da dil ədəbiyyatda ədəbiyyat sualı olur. Amma bir köməyiniz var. Sual belədir. Köhnə şeirlərlə yeni şeirlər arasında bir əsrlik uçurum açdı ki, bir daha dönüb o uçurumu geri atmağa kimsə də cürət qalmadı. Bu sözləri Mirzə Ələkbər Sabir haqqında kim demişdi? Hansı şairimiz demişdi? Vaxt getdi. Uşaq şeirləri ilə məşhurlaşıb və bu şair kimdir? Vaxt bitdi, buyurun. Auditorun köməyini istifadə etmək istəyirəm. Kömək istəyirsiniz? Bəli. Buyurun, kim? Buyurun, xanım. Hacıyeva Gülcənnət, Qusar rayon Balıqsar kənd tam orta məktəbi, 11-ci sınıf. Fikrimcə, Abbas Səhət. Abbas Səhət, belə bir variant səsləndi. Cavabınız? Xanımın fikri razılaşıram. Xanımın fikri hansı fikri idi? Abbas Səhət. Abbas Səhət. Bəli. Könlümün sevgili məhbubi mənim, vətənimdir, vətənimdir, vətənim. Vətənim verdi mənə nanı nəmək, vətəni məncə unutmaq nə demək? Bəli, bu Abbas Səhətdir, düzdür. Xanıma təşəkkürlər və Emil, 9-cu suala cavab verdiniz və təbrik edirəm, siz finaldasınız. Buyurun. Finalda Emil sizə uğurlar arzulayır. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Daha bir çətin sual sizin üçün. Sual belədir. Qusar rayonu ərazisində yerləşən bu zirvə Böyük Qafqaz dağlarının Azərbaycan ərazisində ən yüksək zirvədir. Bu hansı zirvədir? Vaxt getdi. Kənan Bağırov birinci oldu. Kənan, buyurun. Məncə bu Bazar Düzü zirvəsidir. Bazar Düzü. Onun bəs hündürlüyü nədir? 4466 metr. Bu Bazar Düzüdür, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Kənan Bağırovdur. Kənan, buyurun. Müzik
Kenan, uğurlar size. Çok sağ olun. Hoş gördük. Siz de. Ve buyurun özünüz hakkında məlumat. Mən Bağırov Kenan Sərvəroğlu. 2002-ci il 29 yanvar Quba şəhərində anadan olmuşam. Ve 2008-ci il həmin Xucubalı kənd tam orta məktəbində birinci sinifinə daxil olmuş. Ve hal-hazırda isə Qusar şəhəri Bəhruz Ağaverdiyev adına bir sayı tam orta məktəbin 10-cu sinifində təhsil alıram. İkinci qrupa hazırlaşıram. Maraqlarım isə futbol izləmək və oynamaq. Futbol oynamaq və izləmək. Hansı komanda azar keçdiyiniz? Barcelona azar keçdiyiniz. Barcelona. Kenan, sizə uğurlar. Çox sağ olun. Oyun turumuzun qaydaları yadınızdadır yəqin ki. Gəlin keçək mövzu seçiminə. Dil ədəbiyyatı seçmək istəyirəm. Dil ədəbiyyatdan başlamaq istəyirsiniz. Olsun. Kenan dil və ədəbiyyatı seçdi. Biz Kenandan dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Doğrudan onun böyük ürəyi var. Bu cümlədə hansı köməkçi nit hissəsi işlənmişdi? Vaxt getdi. Vaxt bitdi Kenan. Modal söz işlənib doğrudan. Modal söz işlənib doğrudan. Tamamilə doğrudur. Niyə dərhal cavab verməniz? Düşünmək istədim. Növbəti sual. Amma dərhal da cavab verə bilərsiniz. Sual belədir. Bu yazılmış, sizdə bu monitorda sual var. Bu sözdə vurğu neçənci hecəyə düşür? Vaxt getsin. Getsin. Vaxt getdi. Özüm qəsdən tələffüz eləmədim, çünki vurğunun neçənci hecə düşdüyünü hiss edə bilərsiniz. Buyurun. Vurğu neçənci hecəyə düşür? Üçüncü hecəyə. Liyə. Neçənci hecəyə düşür? Üçüncü hecəyə. Üçüncü hecəyə. Üçüncü hecəyə düşür, çünki şəxs, xəbərli şəkilçiləri vurğu qəbul etmir. Üçüncü hecəyə düşür, düzdür. Hamısı həyəcan təsir. Növbəti suala keçək. Sual belədir. Ədəbiyyatımızda satiranın banisi hansı şairimizdir? Şairimiz. Vaxt getdi. Satiranın banisi. Satiranın banisi. Yəni, satirik... Tək şair. Satirik şeirlərini, satirik əsərlərini çox şairlər yazıb. Məşhur şairlər yazıb, amma bu şair banisi hesab olunur. Şair təkcə, ədib yox. Hətta sonraki məşhur satirik şairlər ondan bəhrələnib. Və kimdir satiranın banisi ədəbiyyatımızda? Hansı şairimizdir? Buyurun. Kömək götürür. Necə? Kömək götürür. Kömək götürürsünüz. Kim? Doğulun. Balamət, buyurun. Balamət, Balamətov, Dövlət Darəçilik Akademiyası 3-cü kurs. Mənim fikrimcə bu Qasım bəy Zakirdir. Balamət deyir ki, bu Qasım bəy Zakirdir. Qəbul edirsiniz. Qəbul edirsiniz. Zakirin yaradıcılığı ilə tanışsınız mı? Bu ad tanışdır sizə? Əsasən, ikinci qrupa getdiyim üçün o qədər yox. İkinci qrupa getdiyiniz üçün o qədər yox, amma neçənci qrupa getdiyinizdən asılı olmayaraq bizim məşhur şairlərimiz, ədəbiyyat xadimlərimiz sizə onların yaradıcılığı ilə siz tanış olmalısınız. Bu da Qasım bəy Zakirdir, düzdür. Bundan sonra bilin ki, satiramızın, yəni satiranın banisi kimi Qasım bəy Zakir qəbul edilir ədəbiyyatımızda. Bu üçüncü sual edilir və ədəbiyyatdan bu mövzunu bitirdik və növbəti mövzuya keçid almalıyıq. Olsun, coğrafiya. Coğrafiya. Olsun. Kenan coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. İmişli, Sabirabad, Saatlı, İnzibati rayonlarının ərazisində hansı iqlim tipi hakimdir? Vaxt geçsin. Geçsin. Vaxt getdi.
Hansı iqlim tipi hakimdir? Şəhərlər. Yəni, hansı iqlim tipi daha çox yayılıb olacaq bu inzibat rayonu? Yəni, şəhərlər təkrarlı, sual təkrarlı. İqlim işləyirsa, yox sual. İndi gəlir. İmişli, Sabirabad, Saatlı. Yarım səhra və quru çöl. Necə? Yarım səhra və quru çöl. Yarım səhra və quru çöl. Tamamilə doğrudur. Növbəti sual. Filiz çay polimetal yatağı hansı iqtisadi coğrafi rayonun ərazisində yerləşir? Vaxt getməsin. Buyurun. Şəki Zaqatalı. Şəki Zaqatalı deyirsiniz. Bəli, bu Şəki Zaqatalı. Düzdür. Və üçüncü sual coğrafiyadan. Uzunluğu 108 kilometr, hövzəsinin sahəsi 799 kvadrat kilometr olan bu çay Quba və Xaçmaz rayonları ərazisindən axıb Xəzər dənizinə tökülür. Başlanğıcını Böyük Qafqaz dağlarından götürən bu çay hansıdır? Vaxt getdi. Dayandıraq. Vaxtı dayandıraq. Buyurun. Qudyal çay olsun. Ha? Qudyal çay. Qudyal çay deyirsiniz. Qudyal çay. Çünki Quba ərazisindən və Xaçmaz ərazisindən axır. Bu Qudyal çaydır, düzdür. Belə, coğrafiyanı da bitirdiniz. Və üçüncü mövzu. Buyurun. Ümumi mövzu. Ümumi. Kənan ümumi mövzunu seçdi. Biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Milli Oftalmologiya Mərkəzi kimin adını daşıyır? Vaxt getməsin, Zərifə Əliyeva. Akademik oftalmolog Zərifə Əliyevanın adını daşıyır. Düzdür. Növbəti sual. Milli Məclisin daxili nizamnaməsinə uyğun olaraq Milli Məclisə seçkilərdən sonra parlamentin ilk iclasını kim açır? Vaxt getdi. Daxili nizam naməsinə uyğun olaraq. Vaxt bitdi, Kənan. Buyurun. Kömək götürür. Kömək götürürsünüz. Kömək. Hörmətli auditoriya. Qusar şəhər sakini Murat Xanova Nərgiz, Həsənqala kənd tam orta məktəbində fizika müəlliməsiyəm. Fikrimcə, hörmət əlaməti olaraq, Ən yaşlısı olan, yəni Ağsaqqalına söz verilir. Nərgiz xanım, fizika müəlliməsi Nərgiz xanım deyir ki, hörmət əlaməti olaraq ən yaşlı deputat. Yəni ona söz verilir, yəni o parlamentin ilk iclasını seçkilərdən sonra açır, o açır. Nə deyirsiniz? Məntiqə uyğundur, qəbul edir. Məntiqə uyğundur. Qəbul edir. Nərgiz xanıma təşəkkürünü bildirin. Çünki ən qocaman deputat seçkilər, iclasını açıq. Düzdür. Və üçüncü sual. Təəssüflər olsun ki, köməyiniz getdi və köməkləriniz qalmadı. Azərbaycan kinosu ilə aranız necədir, Kənan? Yaxşıdır, pis deyil. Yaxşıdır, pis deyil. İndi bilərik. Yaxşıdır, yoxsa yox. İndi biz bir görüntülü bir sual düşdü sizə. Gəlin, baxıq monitora, izləyək. Salam uşaqlar! Qudafi! Əsküləyim, coş dənizim, qanadaşı dəmimiz, dəmimiz, dəmimiz. Davra bizim, tufan bizim, anamızdır bu dəniz, bu dəniz, bu dəniz. Kənan, izlədiyiniz fraqment senari müəllifi və quruluşçu rejissoru Həsən Seyidbəyli olan bir filmdəndir. Film Xəzər dənizində salınmış neft daşlarının qəhrəman neftçilərinə, onların əməyinə və məişətinə həsr olunmuşdur. Bu film hansıdır? Vaxt getdi.
Xəzər dənizində salınmış neft daşlarının qəhrəman neftçilərinə, onların əməyinə və məişətinə sorulmuş. Kömək belə sualda, belə yerdə lazımdır. Buyurun, bir fikriniz var, cavabınız var. Elə olsun neftdaşları. Neftdaşları. Qəbul edeyim cavabınızı? Eləyim. Etdim. Səhv olacaq. Deyirsiniz, onsuz da səhv olacaq. Onda niyə deyirsiniz ki, bir neftdaşları? Variantım yox idi. Variantınız yox idi, deyərdiniz ki, variantım yoxdur. Neftdaşları. Neftdaşlarını nə hesab edirlər? Qızı. Dənizin ortasında salınmış bir adadır. Dənizin ortasındadır və onu həmişə dənizin ortasında salındığı üçün şəhər salınır dənizin ortasında. Azərbaycanda onu həmişə Möcüzələr Adası adlandırırlar. Elə filmin adı da Möcüzələr Adasıdır. Çox təəssüf. Yəni, sizin üçün ipucu elə neftdaşları olmalı idi ki, Möcüzələr Adası. Çox təəssüf, canım. Bak, kömək şansınızı saxlasaydınız, yəqin kimsə sizə kömək eləyəcəkdi, ya da kömək eləməyəcəkdi. 9-cu sualdan oyunumuzu tərk eləmək çox üzücüdür, amma yaxşı göstəricidir əslində. Biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Ərazisi 1542 kvadrat kilometr olan Qusar rayonunda bir şəhər, Qusar, bir qəsəbə və 88 kənd vardı. Bəs bu qəsəbə hansıdır? Vaxt getdi. Amit Səfərbəyov, Amit buyurun. Samur qəsəbəsi. Bu, Samur qəsəbəsidir, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Amit Səfərbəyovdur. Amit, buyurun. Xoş gördük, Amit. Xoş gördük. Amit, siz bizim fərdi oyunlarımızdan birində iştirak eləmişsiniz, səhv eləmirəmsə? İki dəfə iştirak eləmişsiniz. Elə bunun haqda və özünüz haqda yenə bir məlumat verin tamaşaçılar. Mən Səfərbəyov, Amit 2001-ci il 21 mart tarixində Xusar şəhər Xuluq kəndində andan olmuşam. Hal-hazırda Xusar şəhər Tofiq İsmail adına 6 saylı tam Ulusal Məktəbinin 11-ci A sinif şagirdiyəm. İkinci qrup hazırlaşıram. Boş vaxtlarda kitab oxumağa, yəni musiqiyə qulaq asmağa, filmlərə baxmağa xoşlayıram. İkinci qrup hazırlaşırsınız? Müəllimlik ixtisası üzrə. Hansı ixtisas üzrə? Müəllimlik deyil. Müəllimlik. Tarix coğrafi. Amit, sizə bugün uğurlar arzulayırıq. Həyəcanlanmayın, həyəcanınızı qoyun qırağa. Bu sizə mani ola bilər. Və 9 sualını bilirsiniz. Təcrübəli oyuncusunuz artıq. 9 sual, 5 mövzu, onlardan 3-ünü seçməlisiniz. Və indi biz keçək mövzu seçimlə. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Amit tarix və etnografiyanı seçdi. Biz Amidindən tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Atropatena 227-ci ildə hansı dövlətin tərkibinə qatıldı? Vaxt, yəni Sasanilər dövləti. Sasanilər dövləti. Tamamilə doğrudur. Növbəti sual. 1020-ci, 1059-cu illərdə Rəvvadilər dövlətini hansı hökumdar idarə edib? Vaxt getmişsiniz. Buyurun. Vəhsudan. Vəhsudan deyirsiniz. Bəli, bu Vəhsudan idi, düzdür. Üçüncü sual. 1907-ci ilin iyununda 3-cü dövlət dumasına keçirilmiş seçkilərdə Cənubi Qafqaz müsəlmanlarından yalnız bu şəxs seçilə bildi. Dumada tək olmasına baxmayaraq, üzərinə düşən vəzifəni peşəkarlıqla yerinə yetirən bu şəxs kimdir? Vaxt getməsin. Buyurun. Bu, Xəlil Bilxas Məmmədov.
Xəlil bəy Xasməmmədov deyirsiniz. İkinci dövlət dumasına seçkilər. Üçüncü dövlət dumasına, bəli, Xəlil bəy Xasməmmədov seçilir. Düzdür. Beləliklə, Amid, tarix və etnografiya mövzu bitdi və mövzunu dəyişməliyik. Buyurun. Coğrafiya. Coğrafiyanı seçirsiniz, olsun. Amid coğrafiyanı seçdi və biz Amidlə coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Mülayim hava kütlələrinin bu yarım tipi Qərbi Sibir, Qazaxıstan və Rusiyanın Avropa hissəsində yaranır. Qış aylarında Azərbaycan ərazisində daxil olduqda havanın temperaturu aşağı düşür, yağıntıların miqdarı qismən artır. Söhbət hansı hava kütlələrindən gedir? Vaxt qismi. Buyurun. Mülayim kontinental. Mülayim kontinental hava kütlələrindən gedir söhbət deyirsiniz. Mülayim kontinental hava kütlələri. Düzdür. Növbəti sual. Çəyirdəkli meyvəçilik üzrə ixtisaslaşmış iqtisadi coğrafi rayon hansıdır? Vaxt qismi. Bu Naxçıvan iqtisadi coğrafi rayonu. Tamamilə doğrudur. Naxçıvan. Və üçüncü sual. Bu milli park 2004-cü il 31 avqust tarixində Xızı və Siyəzən rayonlarının ərazisində yaradılmışdır. Yaradılmasında məqsəd Böyük Qafqazın cənub-şərq yamaclarının təbii landşaftlarının qorunub saxlanılması, flora və fauna növlərinin bərpası olmuşdur. Bu hansı milli parkdır? Vaxt getməsin, yəni ki, mən elə fikirləşirəm ki, bu Altı Ağac milli parkı. Altı Ağac milli parkı. Tamamilə doğrudur, Altı Ağac. Efir vaxtımıza qənaət etdiyiniz üçün təşəkkürümüzü bildiririk sizə. Və növbəti mövzu. Dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat olsun. Amid dil və ədəbiyyatı seçdi. Biz Amidlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Amid, səhv etmirəmsə, sizi bizim oyunumuza qatılanda məktəb şagirdiniz. Bəli, məktəb 10-cu sinif. Cəmi bir il keçib, amma sizin bilikləriniz həqiqətən təkmilləşib və düşünmədən cavab verirsiniz. Bu çox xoşdur. Bizə və arzu edirik ki, bu axırıncı mövzunu da siz belə asanlıqla, sürətlə keçəsiniz. Uğurlar sizə və dil və ədəbiyyatdan birinci sual. Sözlərin və cümlələrin təsir gücünü artıran köməkçi nitq hissəsi hansıdır? Vaxt əməsi, vaxt getməsin, bu ədatdır. Ədatdır. Bəli, bu ədatdır. Növbəti sual. Epitet, təşbih, mübaliğə, obrazlılığın hansı səviyyədə göstərmişsidir? Vaxt getməsi bu leksik səviyyəsidir. Leksik deyirsiniz. Tamamilə doğrudur, leksik. Nəzərinizə çatdırım ki, iki köməyiniz də var. Və axırıncı suala gəlib çatdıq. Bu da ədəbiyyat sualıdır, bəli. Sual belədir. İlyas Əfəndiyevin hansı əsərinin digər adı Boy çiçəyidir. Vaxt getsin. Vaxt getdi. İki köməyiniz də var əslində. Özüm yəni ki, ədəbiyyatdan yəni bu əmrarım yoxdur. Belə bir televiziya tamaşası var bu əsər əsasında ekranlaşdırılmış. Tamaşanda cəmi üç qəhrəmanı var. Belə bir televiziya tamaşası da var. Zala yəni ki, müraciət edə bilmək. Zala müraciət eləmək istəyirsiniz. Müraciət eləyək auditoriyamıza. Buyurun, Malamət. Balamət Balamətov, Dövlət Tarixi Akademiyası 3-cü kurs. Mənim fikrimcə bu sualın cavabı sən həmişə mənimsən. Balamət deyir ki, bu sualın cavabı, yəni əsərin sən adı... Sən həmişə mənimləsən. Sən həmişə mənimləsən. Qəbul edək. Qəbul edək. Niyə belə qorxa-qorxa inamsız? Son sualdır ona görə. Deməli, siz razılaşırsınız Balamətin səsləndirdiyi versiyayla. Qəbul etdik cavabınızı. İlyas Əfəndiyevin bir əsəri var, onun adı Boy çiçəyidir, digər adı isə Sən həmişə mənimləsən. Düzdür. Amid, təbrik edirəm sizi. Siz finaldasınız.
Finalda uğurlar arzulayın. Çok sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə iki finalçıyla biz keçid alırıq final turumuza. Beləliklə final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki finalçımız, iki intellektualımız var. Amid Səfərbəyov və Emil Rızaxanov. Hörmətli finalçılar, finala gəlib çatmağınız münasibətilə hər birinizi təbrik edirik və hər birinizə də uğurlar arzulayırıq. Final turumuzun qaydaları isə seçim turumuzun qaydaları ilə demək olar ki, eynidir. Yəni, mən final sualını səsləndirəcəm sizə, vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələri basacaqsınız. Və kimin ışığı birinci yansa, o cavab verəcək. Belə, hazırsızsa, onda diqqətli olun final sualı. Sual belədir. Xofsuz xalçaların növü olan bu xalçalar yun, pambıq və kənaftan ərilmiş iplərdən toxunur. Onun strukturunu iki müxtəlif sistemli ip, əriş və arğac ipləri təşkil edir. Məişətdə geniş tətbiq olunan bu xalça növü döşənəcə kimi yerə salınır, divardan asılır, alaçıqların üstünə döşənir, dəvə və qatırları bəzəyir. Qapı əvəzi, pərdə və s. məqsədlərlə istifadə edilir. Onun bir xarakterik xüsusiyyəti də onun hər iki üzündən istifadə edilməsidir. Azərbaycanın qərb bölgələri, Gəncə, Qazax və digərlərində bu söz xofsuz xalça mənasında işlənilir. Xalçanın adının orta əsrlərdə türk xalqları arasında yayılan kərim sözünün təhrif olunmuş forması olması ehtimal edilir. Orta əsrlərdə kurzin, tevasi, əndül və s. kimi adlarla tanınan bu xofsuz xalça növü hansıdır? Vaxt getdi. Amid Səfərbəyov birinci olub. Amid, buyurun cavabınız. Məncə bu son düzgüncə bu sumaqdır. Necə? Sumaq. Sumaq. Səhvdir cavabınız. Emildən soruşaq. Emil, siz deyəsən cəhd elədiniz, cəhd eləmədiniz heç. Elədiniz? Buyurun, cavabınız varsa. Məncə bu sualın cavabı kilim. Kilim ola bilər. Kilim ola bilər, deyirsiniz. Belə düşünürüm. Emil düşünür ki, bu kilimdir, bu xalça növü kilimdir. Amid, siz sualı yəqin ki, diqqətlə izləmədiniz. Sualın sonunda mən dedim ki, türk xalqları arasında yayılan kərim sözünün təhrif olunmuş forması olması ehtimal olunur. Kərim. Kərim. Kilim. Odur ki, Emil haqlıdır. Bu kilimdir, düzdür. Beləliklə, əziz tamaşaçılar, bugünkü yarışmamızın qalibi Emil Rızaxanovdur. Emil, buyurun. Emil, təbrik edirik sizi, bugünkü yarışmamızın qalibisiz və Qusar rayonu bizim Respublika Çempionatımızda öz iştirakını davam etdirir. Biz sizi təbrik edirik və sizin hədiyələrinizi təqdim eləmək istəyirəm. Mən Azərbaycanlıya Milli Birlik Yarışmasının qalibinin diplomu, Gənclər və İdman Nazirliyinin diplomudur. Və Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi bu gözəl notebookda sizindir. Təbrik edirik. Onu da qeyd edim ki, siz bugünkü yarışmamızın qalibi kimi, deməli, Respublika Çempionatımızın növbəti oyunlarında da iştirak edəcəksiniz və ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız. İndi isə sizin ürək sözləriniz varsa, olmamış olmaz. Buyurun. İlk öncə mən Qusar rayonu Gənclər İdarəsinə öz dərin təşəkkürümü bildirirəm. Öz məktəbimə, bir sayılı tam orta məktəbə və ilk olaraq təhsilimə başladığım Okurkənd Ümumi Orta Məktəbinə, bir də ki, Qusar rayon təhsil şöbəsinə öz dərin minnətdarlığımı və mənə dərs deyən bütün müəllimlərdə öz təşəkkürlərimi bildirirəm. Çox sağ olun. Biz də sizi bir daha təbrik edirik və sağollaşmırıq, çünki növbəti oyunlarda görüşəcəyik. Təbrik edin, çox sağ olun. Buyurun.
Bugünkü oyunumuz belə başa çatdı istəkli tamaşaçılarımız. Bugün Qusar gənclərinin qalibiyyət uğrunda mübarizəsini izlədik. Məncə maraqlı oldu. İştirakçılarımızla birlikdə bir də hafizəmizi yeni məlumatlarla zənginləşdirdik. Bugün burada iştirak edən gənclərin timsalında bütün Azərbaycan gəncliyinə uğurlar arzulayırıq və arzu edirik ki, bütün gənclərimiz doğma Azərbaycanımızı tanımaq və tanıtmaq üçün həmişə hazır olsunlar. Bugünlük isə bu qədər, gələn həftə yeni yarışmada görüşənə dək. Hələlik!